Əziz izləyicilərimiz, Soydaş proqramının növbəti buraxılışını sizə çox unikal bir məkandan təqdim edirik. Bugün gördüyünüz bu məkanda Borçalı Cəmiyyətinin təşəbbüsü ilə Novruz tonqalı yandırılacaq və eyni zamanda Afrində bugün varlıq mücadiləsi verən şəhidlərimizi anacağıq. Eyni zamanda Afrində bugün mübarizə aparan, terrorizmin kökünü qazmaqda olan Mehmetçiyə buradan yardım mesajları verəcəyik. Az sonra bu məkanda Borçalı Cəmiyyətinin Novruz tonqalı ətrafında həm yallı sədaları eşidəcəksiniz, həm də Afrində son günlər şəhid olanların xatirəsi anılacaq. Gözəl. Ay maşallah. Ay maşallah. Çox dəyərli xanımlar, çox dəyərli bəyəfəndilər, çox dəyərli xocalarımız. Çox müqəddəs bir gündəyik. Bir zamanları 21-ci əsr Türkiyəsi olacaq deyirdilər. Xəyal eləyirdik. Görəsən necə ola bilər? Hər tərəfdə problemlərin içərisindədir Türk dünyası. Türkiyənin içərisində bölücü terrorlar, Azərbaycan üçün Qarabağ problemi, Dərbənd problemi, Güney Azərbaycanda əzilən haqlarımız, Orta Asiya türklüyünün problemləri, uzaq Sibiriyada yaşayan türklərimiz, Qırım türkləri, Kərküküllülər, Bayırbucaqlılar, hər yanına baxarsan problemdir. Dünyada türkün başına od ələnir, taş ələnir, əliyirlər. Niyə eləyirlər? Ona görə ki, müqəddəs bir dinin və ruhani bir millətin daşıyıcılarıdır. Allaha çox yaxındılar. Allahı tək tanıyan, hər şeydən, dinlərdən qabaq Allaha tanıyan bir toplumdur, Allahın bəndələridir. Buna görə idi. Amma mübarizəmiz hər zaman var. O taylı, bu taylı istiqlalımız, bütövlüyümüz üçün mübarizə aparırıq. Zaman zaman qalxınmalarımız olur, zaman zaman enişlərimiz olur. Biz də Borçalı Cəmiyyəti olaraq Gürcüstanın içərisində olan soydaşlarımızın hüquqlarının müdafiəsi ilə bağlı bir yerdəyik. Onlara bir dəstək vermək istəyirik. Onların hüquqlarının qorunmasını adam balası kimi öz dövlətlərinin içərisində milli, etnik, qayrı-seçkilik qoymadan insan hüquqlarının yüksək səviyyədə təminini istəyirik. Belə yola çıxdıq. Amma görünür, bunlar təsirsiz oldu. Bəzi o düşüncələr üçün və nəhayət mən bəndəniz 4 ildir artıq öz yurduma buraxıla bilmirəm. Nədir? Şuarımız dostluqdur, qardaşlıqdır. Millətlərin, xalqların, mədəniyyətlərin, bayraqların, bugünləri Gürcüstan bayrağı bizim auditoriyadadır. Bəs nə üçün eləyirlər bunu? Deməli, pis mi olmaq lazımdır? Yox, görünür başqa meyyarlar var. Amma biz nəhayət Türkiyə öz sözünü dedi. Türkiyə qoskocaman İslam dünyası və Türk dünyası üçün örnək olan dövlətlərdən biridir və birincisidir. Qürur duya bilərik ki, o dövlət var. Azərbaycanın, bu Azərbaycanın istiqlala qovuşmasında 1918-ci ildə Nuru Paşanın rəhbərliyinə Qafqaz İslam ordusu müqəddəs bir iş gördü. Bakını işğaldan azad elədi. Hökumətimizi Gəncədən Bakıya köçürtdü. Milli ordunun qurulmasının təməllərini qoydu və biz varlığımızla Türkiyə, o zamanki Türkiyə Anadoluya borçluyuq. Eyni zamanda onlar bir millət olaraq
öz üzərinə düşənləri elədilər. Borçlarını yerinə yetirdilər, minnətli də deyilik. Bundan sonra da eləməlidirlər. Və nəhayət bugün Türkiyə Avropa Birliyinə buraxılmadı. Türkiyə əbədi müttəfiqləri ilə bir yerdə bir sıra məsələlərdə İslam dünyasında oynanılan oyunlarda dil tapa bilmədilər müttəfiqləri ilə. Başqa meyyarlar çıxdı. Zəif, bölünən Türkiyə istədilər. Terrorla əzilən bir Türkiyə istədilər. Amma Türkiyə öz sözünü dedi. Dedi ki, indi mən də varam. Dünyanın oyun qaydalarına uyğun davranmağı tərcih elədi və artıq bu günləri Türkiyə dünəndən Çanakkale zəfərinin 103-cü ilində Afrin fəthini gerçəkləşdirdi. Afrini terrorçulardan təmizlədi. Dinç insanların toxunulmazlığını, haqqını təmin elədi. Və nəhayət ədalət bayrağını sancdı. Və o baxımdan biz indi bugün Noruz bayramı şənliyində Türkiyənin yanında olduğumuzu bəyan edirik. Məhəmmədçiklərin yanında olduğumuzu bəyan edirik və Türkiyəni təbrik edirik. Bu dava durmayacaq. Bu dava davam eləyəcək. Və nəhayət 21-ci əvvəldə qeyd etdim 21-ci əsr Türk əsri deyən insanlar bu günləri artıq həyata bir vəsiqə qazanan Türk ruhunu görürlər. Ədalət ruhunu görürlər. Bu əməliyyatlar içərisində 4000-ə qədər terrorist gəbərdildi. Amma bir nəfər sivilin burnu qanamadı. Bu nümunədir. Sivilləri ayrırlar, müəyyən edirlər, nöqtələri vururlar, insan qanına susamışları vururlar. Bunların arxasıca Şuşa gəlir. Bunların arxasıca bizim artıq 30 ilə yaxındır qanımıza susuyan erməni cəllatlarının Azərbaycan ərazisindən qovulması prosesinin əsası qoyulur. Və biz deyək ki, bir zamanları biz nəhayət Şuşada olacağıq. Biz Şuşada, Xankəndində Azərbaycan bayrağını dalğalandıracağıq. Yenə də Nuru Paşanın varisləri Türkiyə Mehmetçiləri ilə bir yerdə. Və bu günləri biz ayırmadan ki, o Mehmetçik bizim qardaşımızdır, bizim oğlumuzdur devizi ilə keçirdiyimiz bu aksiyada onların, şəhid Mehmetçiklərin ruhuna saygın əlamət olaraq biz xüsusi halva çaldırmışıq. Bu günləri onların ruhunun şad olması naminə biz halvadan tam eləyəcəyik. Və bu günləri dualarımız olacaq ki, Allahım bu Mehmetçikləri qoru, Allahım Türkiyəni qoru, Allahım Türkiyənin ədalət bayrağının gür dalğalanması üçün ona güc ver. Allahım Azərbaycan və Türkiyəni bir elə, vahid elə. Allahım bu millətin önündə olan terroristlərə, cəllatlara imkan tanıma. Onların məhv olması üçün qapılar aç. Allahım bu sənin yolundan dönənləri düz yola dəvət elə. Düz yola gəlməlilərsə qəhr elə ilə, öldürü ilə, məhv elə ilə. Və nəhayət Orta Şərqdə qan axması dayanmalıdır bu prosesin sonucunda. Çətin olacaq, amma sonuna gedir. Biz nəhayət İslam dünyasında bir örnək dövlət olaraq çıxan Türkiyə nəhayət ədalət bayrağını ortaya sancaraq 21-ci əsrdə mən də varam. Mənim içərdən parçalaya bilməzsən, məni bölə bilməzsən, 300 milyonluq Türk insanı ilə bu cür davranmaq olmaz və yaxud da 500 minlik borçalı Türkü ilə bu cür davranmaq olmaz və yaxud da onun sədrini ora buraxmamaq olmaz. Deyəcəklər, soracaqlar, Güney Azərbaycanda 35 milyon insanın haqqını ver ilə, tanı ilə, bunlar səndən nə istəyir? Adam balasıyım, yaşamaq istəyir. Bunlar dil istəyir, bunlar məktəb istəyir, səndən bir şey istəmir. Bunları verginlə, vermədikcə başqa tələblər gəlir ortaya. Bəli, istiqlal tələbçiləri gəlir, haqlı olaraq gəlir, tarix var, ədalət və ədalət də bərpa olunmalıdır. Bu günləri mən sizin bu bayram günündə həmi biz Novruz şənliyidir, şənlənəcəyik. Yallımız da olacaq. Güney Azərbaycan buradadır, Gürcüstan buradadır. Orta Asiya türkçülüyündən də var. Qarabağ buradadır. Hər tərəfdən insanlarımız var. Biz əl-ələ verirək. Mehmetçik, biz sənin yanındayıq deyəcəyik. Qarabağ səni azad eləyəcəyik. Bəyanatımız olacaq. Biz Azərbaycan Milli Ordusuna səslənəcəyik ki, qardaşlarım, səngərlərdə möhkəm dayanın. Gələn dalğa səni istismar eləmək istəyən dalğaları məhv eləyəcəyik. Sən səngərdə çıxıb Mehmetçikdən artığın dərslə öz əzəli baba torpağını qoruyacaqsan, azad eləyəcəksən Qarabağı və nəhayət biz həmən kef, büyünləri ermənilərin kef etmək istədiyi torpaqlarda millət olaraq haqqımızı əlimizdən alacaq. Bayramımız mübarək olsun. Bu bayram bu il Cumhuriyyətin 100 illiyidir.
Qoy Azərbaycanımıza düşərli olsun. Qoy Türkiyəmizə, Türk dünyasına, bəşəriyyətə düşərli olsun. Qoy Gürcistana düşərli olsun. Qoy Gürcistan Azərbaycan arasında münasibətlər daha da dərinləşsin, daha da sıxlaşsın. Qafqazın bölünməsində rol oynayan Ermənistan ya ağıllanıb ədalət yerinə gəlsin, ya da ki bu coğrafiyadan bir dövlət olaraq silinməsi məsələsi gündəmə gələ bilər. Artıq hər kəs üçün bu problemdir, erməni faktoru. Erməni milləti ədalətin yanına gələcəksə, vətəndaşlar yaşayacaqlar. Ədalətdən uzaq olacaqlarsa bizim məmləkətdə də yer yoxdur onlara, bu bayrağın kölgəsində də yer yoxdur onlara. Ona görə bugünkü Novruz bayramımız deviz olaraq Mehmetçik mənim qardaşımdır, dostumdur devizi ilə bir yardım kampaniyasının əsasını qoyur. Bugün burada biz bəyan edirik ki, borçalı cəmiyyəti tərəfdaşları ilə bir yerdə xüsusi hesab açıb, o hesaba pulumuz olacaq. Bugün dediyim kimi halva ilə biz onun dəstəyimizi qeyd eləyəcəyik, bəyanatımız ilə qeyd eləyəcəyik. Eyni zamanda imkanımız çatan bir şeyi bu günləri simbolik olaraq masamızın üstünə qoyacağıq. Orada 1 manatdan, 5 manatdan söhbət getmir, orada könül qoyacağıq. O könül qoymaqla biz payımıza düşən mənəvi borcumuzu yerinə yetirəcəyik ki, biz Türkiyənin haqq mübarizəsinin yanındayıq. Türkiyənin terrorizmə qarşı mübarizəsinin yanındayıq. Türkiyənin ədalət bayrağının yanındayıq. Ədalətsizlik edərsə, onun qarşısında həm də biz Türk milləti olaraq varıq. Türkiyə dövləti ədalətli davranır, haqqına davranır. 21-ci əsrdə bəşəriyyət üçün qorxulu olan bir prosesdə ədalət bayrağı ilə önə çıxaraq bəşəriyyəti xilas eləmək missiyasını ortaya qoyur. Eşq olsun Türk dünyamıza, eşq olsun Mehmetçilərə bir də, eşq olsun bizim küreydən gələn insanlarımıza. Mən indi burada bizim xocalarımız var. Bu kampaniyamız yəqin ki başlayacaq, arada bir reqlamentləşdirəcəyik. Onlar da söz desinlər, əgər əsləhət olursa. Ondan sonra biz yəqin ki aşılarımız sazlarını köhləyəcəklər, üşüyürlər soyuqda. Qara zurnamız yəqin ki işlərini görəcəklər. Amma pul zad yoxdur ha. Nisiyə yazdıracaq. Dağda verəcək. Bu baş dağda verəcək. Məni Gürcistana buraxanda 5 qat verəcəm, biləsiniz onu. Mən Hacı Bəy müəllimə, professor Hacı Bəy müəllimə söz verirəm. Sonra Mədət müəllim də fikrini söyləyəcək. Telma hocalarımız fikirlərini bildirəndən sonra artıq başlayırıq növbəti mərhələyə. Buyurun Hacı Bəy müəllim. Əziz dostlar. Bu gün biz Novruz bayramı ərəfəsi, sabah Novruz bayramı inşallah qədəm qoyur Azərbaycan torpağına. Yəni Azərbaycanda təbiətin canlanması, insan həyatının canlanması prosesi artıq fəaliyyətə başlayır və Novruz bayramının özünün çox dərin mənaları var. Ona görə də xalqımız uzun əsrlər boyu bu bayramı çox böyük belə sevinclə, məhəbbətlə keçirib. Mən əvvələn bu bayram münasibəti ilə sizin hamınızı təbrik edirəm. Hamınıza ailə xoşbaxtlığı, can sağlığı, sevincli, bahar ətirli, uzun ömür arzulayıram. Salamat olasınız. Sağ olun. İkincisi, bu Novruz bayramı nə deməkdir? Bu gecənin, daha doğrusu gündüzün gecəyə, işığın qaranlığa, məzlumun zalıma qalıb gəlməsini özündə ehtiva edir, tərənnüm edir. Bax, bugün eyni zamanda çox belə mənalıdır ki, Türkiyə Mehmetçiklərinin Afrindəki qələbəsi qeyd olunur. Bəli, Türk Mehmetçiki, Türk dövləti, bütün Türk xalqları terrorçular üzərində Novruz bayramı münasibəti ilə böyük bir qələbə əldə edib və inşallah bu qələbə hələ çox davamlı olacaq. Və həqiqətən çox keçməyəcək ki, bütün Türkiyənin də, bizim cənublu, güneyli qardaşlarımızın da, bütün Türk xalqlarının da, bütün müsəlman ölkələrinin o bilən, düşünən, bizimlə qəlbən bir yerdə olan insanlarının köməyi ilə Qarabağımız da azad olacaq. İnşallah. Şuşamız da azad olacaq və biz
orada olan terrorçuları da layıqlı cəzasına çatdıracağıq. Ona görə də bugünkü tədbir çox mənalıdır. Həm də burada biz Türk mühmətçiyinə, Türk ordusuna dəstəyimizlə hesab edirik ki, həm də Azərbaycan ordusuna, Azərbaycan ordusunun qüdrətinin artmasına kömək etmiş oluruq. Onun ruhunun yüksəlməsinə kömək etmiş oluruq və onu səsləyirik. Bu, iki qardaşın arasında olan münasibətin təcəssümüdür. Bugünkü tədbirdə bu təcəssüm özünü kiçik də olsa insanların müəyyən yardımı, köməyi və qəlbinin səsi ilə, burada iştirakı ilə öz əksini tapacaq. Buna görə hamınızı bir daha bu bayram münasibəti ilə təbrik edirəm və belə bir tədbirlərdə, bu gözəl tədbirlərdə və Borçalı Cəmiyyətinin belə gözəl təşəbbüslərində fəal iştirak eləməyə çağırıram. Salamat olun. Sağ olun, sağ olun. Bizim hocamız, aqsaqqalımız bütün anlamlarda yol adamı, dav adamı, ən zəngin, ən ağır çəkili bütün anlamlarda deyirəm. Telman Əliyev sözü verəm. Profesör Telman Əliyev. Telman, buyurun. Çox sağ olun. Mən o ağır çəkili niyə dedim? Bilirim. Mənim kilo ağır. Buyurun. Mən elə bilirəm ki, Zankan bəy, siz də Azərbaycan müəllim deyilə mənim sözlərimi dediniz. Çünki söz birdir bu saat. Siz dediniz ki, deyirdilər 21-ci əsr Türkiyəsi olacaq. Onun keçən əsrin 50-ci illərindən deyirdilər ki, elmdə demək, biologiya əsri olacaq, bir də Türk əsri olacaq. Doğrudan da Türk əsri olmağa başlayıb. O dünənki qələbə məni də çox sevindirib. Və Türkiyənin baş nazirinin bir sözünü yaza salım mən. Bakıda olanda deyib ki, o terrorçularla tutarandan sonra ermənilərlə başlayacaq. Yəni Türkiyə ilə biz birlikdə ermənilərin də o terrorun qarşısını aldığına şükür edirəm. Sağ olun, sağ olun. Və mən də bu bayramı, bu gözəl bayramı təbrik edirəm. Dəvət eləm üçün təbrik edirəm. Gec alırsan. Və doğrudan da optimist olmaq üçün hər bir şərait var. Yaxşı. Qarabağ da azad olacaq. Oldu. Cənubi Azərbaycanda da oldu, qurban qoşar, işlər qaydasına düşəcək. Hamısı sizin dediyiniz şəkildədir. Sağ olun, çox sağ olun Telman müəllim. Deməli, Aşıq Cahangir hazırlayır. İstənari təqribən belə deyim də. İndi Mədət müəllim də sözünü deyəcək. Sonra Aşıq Cahangir bir ifa eləyir. Yəqin ki, özü bilir, hansı hava ilə girmək lazımdır. Qara zurnaçılar hazırlayırlar, onlar da üşüyürlər. Ondan sonra biz yəqin ki, tonqalın yandırılması proses başlayacaq. Arada da imkanımız olacaq, sözlə deyəcəyik. İsa bəy, bizim Güney Azərbaycanı İngiltərədən gəlib, bizim oray üzrə, İngiltərə üzrə səlahiyyət nümayəndəmizdir. Sabah o bürsün, onun daha bürsüydü. O bürsü gün 22-sində toydu. Güney ilə Kuzey bir-birinə evlənir, ailə qururlar. Bax, birliyimiz mübarək olsun. Sən dəlim bu Mədət müəllim Coşkun. Mədət müəllim Coşkunun həm də bu illəri 18 yaş tam olur. Yubileydir. Təbrik edir Mədət müəllim. Sağ olun. Həm də bu yolda hər zaman yanımızda olan fədakar, 80 yaşlı, cavan bir oğlandır. Sağ olun. Çox gözəl buyurduğunuz hər günü mən demək istəyirəm, buraya gələnlər hamınıza eşq olsun. Sizin hər birinizin buraya gəlişiniz Afrinə məhəbbətin ifadəsidir. Və Borçalı Cəmiyyətinin bu tədbir keçirməyi bir daha çox şeylər təsdiq edir. Təsdiq edir ki, Borçalı Türkiyənin bir neçə qollar var, bir neçə hissələr var, bir neçə qanatlar var. Amma xüsusi bir Borçalı da var. O Borçalı, bu Borçalı, bu Borçalı da buradadır. Gəlbxan bəlim, Gəlbxan bəlim, rəhbərliyi gəlir. Və mən deyərdim ki, Günənin nə oldu? Mənim yaddaşım bir az yatır. Ümumiyyətlə, Afrinə qaldırılan bayram hər bir ləyəqətli Türk kişisindir. Yüreğine kaldırıldı. Evet. Kalbine kaldırıldı. Eşk olsun. Var olsun. Var olsun.
yoktur. O əsr ki, Türkiyəni, Türkiyəni dünya tanıdacaqdır. Bayramınız mübarək, sağ olun. Sağ olun, var olun. Başlıq Cahangir məclisə giriş verir. Bizim bundan sonra beynimdə duran bir şeydir. Bizim 45 sayılı məktəbin Bakıda, Nərmanov rayonunda şagirdlərinin Mehmetçilərə məktubları var. Bir 100-ə qədər məktub var. Onları nümayiş elətdirərik. Onlar elə bil ki, bizim yardım kampaniyasına bizdən zirək tərpənib, artıq qoşuluqlar. Onları göndərəcəyik səngərdə olan Mehmetçilərə. Alacaqlar ki, Bakıdan belə bir namələr gedibdir. Paralel Mustafa bəydə yəqin ki, Tonqalın löylü zadı varmı? Yəni, onları hazırlasın. Mən biraz özümüzə belə də sonra deyəcəm, löylü atları. Hazırdırmış. Yəni, biz Tonqalın yandırılmanı da bir istəmək olacaq. Aşıq Cahangirə, Üstad Aşıq Cahangir Quliyevə söyləyəcək. Buyurun, bəy. Şimdi bu da gəlir. Qoymuş geçsin, bir üstad naməsi var da. Yani, durun burada. Gəl, bəy. Yaxın, gəl. Meydana gəl. Deyiləm bütün təbriklərə qoşulub, bütün Türk dünyasının bayramını təbrik edirik və deyirik Tanrı Türk'ü qorusun. Baharımız xoş gəlibdir. Əfəndilər, bayramımız burada həm mübarək, hamınıza eşq olsun, gözəl günlər bizlərdən olsun. Buyur cavan oğlan. Tamı çox qalmış. Dedim el ayağı budur geldim aha. Thank you.
dəstə, aman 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 ballı bala var qalır. Ay almaşı On ile yakındır bir yol gedirik. Allah bu yolda sizi yormasın kardeşim. Can sağlığına. Var olay. İndi demeli bizim qara zurna hazırdır mı dəstimiz? Ellilər, el havası hazırsınız mı? Hala gözəl. Ay Mustafa. Deyirəm bu birlik tonqalı yansın. Bu dirlik tonqalı yansın.
Noruz bayramımız devam edir, dəstək aksiyamız devam edir. Biz məktəblərin məktubunu verdik. Artıq imkan daxilində maliyyə yardımı ilə bağlı müraciətimizə dəstək verənlərdən dostlarımız var. Artıq onlar bu prosesi həyata keçirəcəklər. Və paralel bizim bu işlə bağlı xüsusi hesablar açılıb. Təklif var ki, bu hesablar sosial şəbəkələrdə elan olunsun. Həmin hesablarda da dostlarımız Mehmetçiklərə dəstək üçün imkanları daxilində yardımlar eləsinlər. Simvolikdir, orada çoxluğu azlığı önəm daşımır. Amma biz könlümüzlə, ruhumuzla Mehmetçiklərin yanında olduğumuz bir daha sübut eləməliyik. Bu bizim həmin o məktəblərin aşağı sinif şagirdləridir. Mehmetçiklərə məktublarıdır. Yəqin ki, bu səngərlərdə olacaq. Səngərlərdə Mehmetçiklərimiz bu məktubları oxuyacaqlar. Bu məktublarda həm də qələbə arzularınız, zəfər arzularınız və sonra inşallah salamatçılıq olsun. Həmən Mehmetçiklər, qazilər Bakıya dəvət olunur, evlərinə dəvət edirlər. Yəni, bunu bilsinlər ki, Bakıda da, Azərbaycanda da hər bir ev, hər bir qarış torpaq onlarındır, millətimizindir və bu zəfər davamlı olsun. Və nəhayət, Türk milləti üçün, bəşəriyyət üçün də, müsəlman dünyası üçün də düşərli bir sonluq nəticələnsin. İndi Hacı Bağa müəllim professor bizim həm də sağlığında heykəlləşənlər layihəsinin lauriyatı professor Hacı Bağa müəllim dəstəyini eləyir. Buyurun Hacı Bağa müəllim. Yəni deyirəm, biz onu saymarıq nə oldu. Hər halda o simvolik məzmun daşıyır, mahiyyət daşıyır. Buyurun. Təqdim elədiniz mi? İlqar Türkoğlu bizim dostumuz eləyir və maliyyə dəstəyini eləyir. Və bizim Sərdar Əlibəyli, kifayətdə zəngin bizim bir özə komutan, qazi, davanın nə olduğunu bilən, vətən davasının nə olduğunu bilən bir dostumuz. Bəlkə biraz yavaş yavaş. Yavaş yavaş. Nə oldu bəlkə? Buyurun. Davam eləyir, var olun. Bu da bizim namələrimiz.
yavaş yedim ya. Yedim ya. Arkos. Onlara danıştık. Varana da vereceğiz. Herkes var. İnşallah. Ben burada istirham sözü bizim hem Tedir Bey'imiz hem bizim cemiyetin üzvü hem de İngiltere'de Selahattin numarası Şabay, size Türkçoğlu. Size söz verim. Hani ikisi de toydu. Köylü isteyen borç Allah. Bu toyda iştirak edemek, Cüneyli toyunda iştirak edemek, onu şereflendirmek borcumuzdur. Allah hoş katıysın başkanımıza. Her şeyden önce Nowruz bayramın yani bir yeni bahar bayramı tebrikle mesela bayramı mübarek olsun. Çok sağ olun. Çok memnuniyetle sevindik ki cemiler bize yani kabul edildiğiniz için. Elbette bir milletuk, güçlü bir milletuk. Adımız Türk. Birliğimizde Turan olacak inşallah. Bayrağımız var, bayraklarımız var aslında. Sevimli bayraklarımız, hamısının da ortasında kalbimizin içine yazılan kimin ay ulduzu var. Evet. İngiltere'den gelmişim, çok zamanlardı ailemler, aziz kardeşlerimi görmemişti. 14 ile yakındı, maalesef ülkemden kaçmak mecburiyetinde kaldık. Savaş ortamından yok, dostluktan kaçmışım, zindanından. Çok sevinerek olağı gördüm, yani biraz içimde çok sevinç. Bir taraftan oradan var, bir taraftan sizin için aziz insanları görmekten yarandı. Şanlı bayraklarımızın dalgalanması, kültürümüzün burada demişti, paylaşılması yani biraz çok kahirlendirdi. Fakirim onunla. Size can sağlığı var beyler. Elimizden gelen neyse bayrağımıza, milletimize, kültürümüze, medeniyetimize. Sizin kimin sevimli ziyalı abilerimize, kardeşlerimize görmekte, yani açık sarsına çekinmeden sevinerek hazır değiliz. Eşk olsun. Ben de benim eşkıyla bir lira kuru oynayalım. Aha, eşk olsun baba. O zaman buraya da simgeleridir. Bu körpüler Azerbaycan'ı körleştiren insan bilimeleridir. Çok çok olsun, tutarlı olsun, bahtlı olsun, yarayanlar olsun, biz de gurur duyarız. Profesör Tıraç Mehmet'e söz verirler. Tıraç Mehmet okuyur, hayş ediyor. Nihayet bu günleri senin başın açılır. Zoruna geldin. 500 değil, başı karşı. Gel buyur kardeşim. Zoruna geldin kendim. Bayramımız barış olsun. Ben buradan hamımızı yani. Evine rastgele, sahanın 22'sinde aynı Oruz Bayramı'nın 2. yılı koy. Davetiye vermişim Demusun Bey'e, hanınızda buradan özüm yani şahsen. Davetiye ve seninle de okudu görmek istedim sizi. Görmem. Hoş bak. Özlü aile. Bugün Türklerin bayramıdır. Azerilerin bayramıdır. Korçalıların bayramıdır. Bugün münasebetiyle
bütün Borçalıları, bütün Azəri türkləri, bütün türk dünyasını təbrik edirəm. Onlara arz edirəm ki, günümüz ən azı bax bu gündə kimi günümüz olsun. Bununla bərabər Afrində olan qələbəmiz münasibətilə təbrik edirəm. Arz edirəm ki, bu qələbəmizin ilkin və sonuncu qələbəmiz olmasın. Davamı Şuşada olsun, Ağdamda olsun, Kəlbəcərdə olsun və bütün Qarabağ zonasında olsun. Bu münasibətlə hamımızı birliyə dəvət edirəm. Bu birlik bütün Azərbaycanlıların istəyir, bütün türk dünyasının birliyində olsun. Və partiyasından, ondan sonra mənsubiyyətindən asılı olmayaraq gərək torpağımızı azad edilənə kimi hamımız bir olaq. Bu münasibətlə, bu bayram münasibətlə, bu birlik münasibətlə hamımıza can sağlığı, gözəl günlər və əziz günlər və gün o gün olsun ki, növbəti bayramımızı Şuşada qeyd edir. Bayramımızı Şuşa torpağını sanırlar. Bu münasibətlə sağ olun. Sağ olun. Mən Rəşbəy, mən elə gəldim. Yəni, büyükü tədbirimizi axarlı olması deyə bilərik. Nətər məsləhət? Süleyman bəy, məsləhət bəni, deməli, çox gözəl bir gün oldu. Müfət bəyə təşəkkür edirəm, ekranın o başındadır. Tarixləşdirir. Müfət bəyə təşəkkür edirəm, burada həmşə olduğu üçün hizmət edir. Və o albanı çalan bizim ana-bacılarımıza da təşəkkür edir. Sağ olsunlar. Bu dəryada bir damladır, amma könüldəndir. Bilsinlər ki, mən cəsarətlə həmişə xalqın adından, elin adından danışmamışam. Bəlkə də mənim müsahibələrimə baxanda fikir bildirmişəm. Amma cəsarətlə Borçalıların adından danışa bilərəm indi. Cəsarətlə Azərbaycan xalqının adından prezidentlərin zadı qulağından uzaq danışa bilərəm ki, Azərbaycan xalqı da, Borçalı türkləri də Afrindədir, BMK-ləri yanındadır, Türkiyənin yanındadır, Qarabağdadır, Haqq davamızdadır, Güney Azərbaycan davasındadır və biz millət dava mərhələsi başlayır. Qan verəcəyik bu torpaq bizə vətən olması üçün. Torpaq susuzluyuqdur, qan istəyir. Qan tökməsək torpaq bizim olası deyil. O qanlar töküldü, mehmetçiklərin qanları halal olsun. O torpaqların ki, orada artıq izim var, iyim var, qoxum var, o becərilən ağaçların içərisində də sənin qanın hüceyrələri var. Və bu günləri biz cəsarətlə deyirik. Yaşasın türk milləti, yaşasın mehmetçilər, Afrin zəfəri mübarək olsun. Çanakkala zəfərini bir daha anırıq. O şəhidlərimizi ki, bir cumhuriyyət qoydu, bir Türkiyə qoydu. Bu günlərdə Türkiyəni dağıtmaq planı yenidən iflas oldu. Türkiyəni çöktürmək planı yenidən iflas oldu. Qarabağın üzərində oynanılan oyunları çox yaxın zamanlarda qanım qaynı ifalla. Qan istəyirəm, döyüş istəyirəm. Əldə silah, torpaq üçün döyüşmək istəyirəm. Heç kimsə deyər ki, cavan oğlan güləşəngi çalıb güləşə də bilər. Və milləti qanla qorxutmaq olmaz. Millət qanına susamalıdır. Millət düşmənin qanına susamalıdır. Özür qanına yox. Millət düşmənin bilməlidir ki, bu torpağın üzərində babalarımızın qanı var, Qarabağda. Orada erməni dığaları at oynatmalı deyil. Və o baxımdan bugünkü tədbirimiz, Novruz tonqalımız, bugünkü dualarımız Allaha çatan olsun. Allah millətimizə olsun. Bu zəfərlərdən sevinsin millət. Millət sevinc istəyir. Azərbaycan xalqı sevinc istəyir. Sevincə möhtacdır. Sevinç istəyir. Göy dələn deyil onun sevinci, torpaqdır, namusdur, ərazidir, Güney Azərbaycandır, bütövlükdür, 50 milyonluq bir dövlətin qurulmasıdır. Bax o sevinci millətimiz yaşasın, hamımız amin deyək bir cəngi havasından. Əziz izləyicilər, Borçalı Cəmiyyətinin təşəbbüsü ilə bugün burada Novruz tonqalı qalandı. Bugün burada Afrində varlıq mücadiləsi verən, terrorizmin kökünü kəsən Mehmetçiklə
həmrəylik şüarları, həmrəylik mesajları səsləndi. Burada Mehmetciyə yardım kampaniyasına başlandı. Bunlar hamısı bugün burada Novruz Tonqal ətrafında baş verdi. Bayramımız mübarək olsun. Buradan Türk dünyasının istənilən nöqtəsində olan soydaşlarımıza səslənirik. Bayramımız mübarək olsun. Bahar bayramınız, Evyenikan bayramınız, Təbiət bayramınız mübarək olsun. Tanrı Türkü qorusun. Bugünkü proqramımız burada sona çatdı. Millet yaşıyor.